Dövlət polisi müstəntiq Zahir Əkbərov məni polis idarəsinə çağırarak dedi, sənin heç bir günahın yoxdur. Mənə 200 manat verdi. Mənim imkanım olmadığına görə Zahir Əkbərova 200 manat verə bilmədim. Kanalımıza müraciət edən Tovuz rayon sakini İsfahan Əskərov deyir ki, o 2019-cu ildə yol kənarında dayanarkən qarşı tərəfdən gələn VAZ-2107 markalı avtomobil onun avtomobili ilə toqquşmuşdur və xəsarət almışdır. Üzərindən 14 gün keçdikdən sonra isə müstəntiq Zaur Əkbərov ondan 200 manat pul istəyib. Pulu ödəyə bilmədiyi üçün isə qəzada günahı onun boynuna yıxaraq ona saxta sərxoşluq sənədi çıxartdırıb. Vətəndaşın əlində sənədləri olmasına baxmayaraq, məsələyə Tovuz rayon məhkəməsi baxaraq ona 6000 manat cərimə yazıb. Şikayətçi bu pulu ödəyə bilmədiyini və onu şərlədiklərini deyir və aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Sizin, salam mələki, sizin əradə edən Tovuz rayon İbrahim Hacı kənd sakini Əskərov Suhan Zakirovudur. Mən 2019-cu dekabrın 6-cında yaşadığım İbrahim Hacı kəndində magazin deyilən yerdə qarşında dayandığım vaxtda öz 16 markalı maşınımla qarşı tərəfdən gələn 07 markalı maşın, KAMAZ markalı maşını avqon edərək mənim öz yolumda mənim və maşınıma güclü xəsarət yetirmişdilər. Hadisə yerinə gəlmiş dövlət yol polisləri mənim xəsarət aldığımı görüb məni evimə buraxmışdılar. Hadisədən 14 gün sonra dövlət polisi müstəntiq Zahir Əkbərov məni polis idarəsinə çağıraraq dedi, sənin heç bir günahın yoxdur. Baxırsan, sənin haqqında olan cinayət işini rədd eləmişik. Hansı ki, həmin qərar özümdə var, cinayət işinin başlanması rədd edilibdir. Mənə 200 manat verir. Mənim imkanım olmadığına görə Zahir Əkbərova 200 manat verə bilmədim. Zahir Əkbərov da buna görə qayların alkokostindən çıxartdığı saxta çəkin əsasında mənə sərxoşluq yazıb işi verdi Lübə Salmanova. Çünki Zahir Əkbərov özü növbəsizliyə keçdi. Lübə Salmanov da bundan 5 ay sonra, yəni dekabrın 30-unda mən baxmışam bu qərarlara, qərar rədd edilibdir cinayət işinin başlanması. Hadisə də olub dekabrın 6-sında. Lübə Salmanov da may ayının 20-sində 2020-ci ildə, hadisə 2009-da olubdur. 2020-ci ildə İşi keçirib Tovuz rayon xalq məhkəməsinə. Tovuz rayon xalq məhkəməsində mən sübutlarımı da qəzet eləməyəmə baxmayaraq, hansı ki, magazinin qabağında dayandığım yeri, magazinin şəkili, maşinin şəkili, filiyos, müstəntiqin ilk mənim haqqında cinayət işi başlanmasının rədd edilməsi qərarını, həkimin kağızı mənim özümdə var ki, fakt mən sərxoş görürüm. Bunları da qəzet eləməyəmə baxmayaraq, mənə 6000 cərimə yazdı. Mən bunun narazı qalaraq işi verdim Gəncə Apellyasiya Məhkəməsinə. Gəncə Apellyasiya Məhkəməsində 6000 cəriməni yerində saxladı. Mənim də bir xəstənam var, 3 uşağım var, körpə bir qız uşağı, 12 yaşında. Mənim də heç bir yerdə işləmirəm. Yəni mən bu 6000-i də mənə sürok qoyurlar ki, keçir, ya sana 6 aydan bir iş verəcəyik. Çox xahiş edirəm, mənə köməkdarlıq eləsin. Bir də qarşı tərəf hadisədən 14 gün sonra, yəni dekabrın 30-unda mən 200 manatı verməyəndən sonra qarşı tərəfə azar xəsarət yazıblar. Yəni belə bir şeylər düzgündürmü? Bu sübutlar, faxtlar hamısı heç bir yerə keçmədi. Yazmadığım yerə də qalmayıb, yenə də dediklərini deyirlər. Verdikləri qərarı yerində saxlayırlar.